Təvazökarlıq nədir? Yəni təvazökarlıq deyəndə nə başa düşülür? Fodail ibniyyadan Rəhimullahdan soruşurlar ki, təvazökarlıq nədir? Rəhimullah cavabında buyurur ki, təvazökarlıq haqqa boyun əyməy idi. Haqqa boyun əyməy, yəni haqqı qəbul etmək, uşağdan eşitsən belə uşaqdan eşitsən belə. Hətta ən cahil insan, insanların ən cahili sənə gəlib haqqı xəbər versə, onu qəbul etməyin sənin təvazökarlığındandır. Və bu Fudeyl Rəhiməllahın təvazökarlığa verdiyi tərif ən gözəl təriflərdəndir. Haqqa boyun eğmək, haqqı uşaqdan belə yəni körpədən yaşı az olandan belə və həmçinin insanların ən cahili sənə haqqı xəbər versə, sən təvazökar insansansə onu qəbul etməlisən. ixlasla.com saytı tərəfindən təqdim olundu.